bütün beynəlxalq aviareyslər dekabrın 1-dən Heydər Əliyev Beynəlxalq Aeroportunun yeni 1 nömrəli terminalından həyata keçiriləcək. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti Prezidentinin köməkçisi, xidmət rəisi Məhərrəm Səfərli Azərtaca bildirib ki, yalnız Naxçıvan və yerli xətlər üzrə uçuşlar 2 nömrəli terminaldan reallaşacaq. Qeyd edək ki, Heydər Əliyev Beynəlxalq Aeroportunun yeni aerovağzal kompleksi bu il aprelin 23-də açılıb. Yeni terminalda uçuşların təhlükəsizliyini təmin etmək məqsədi ilə beynəlxalq aviasiyada istifadə olunan ən son elmi texniki nailiyyətlər tətbiq olunub. Müasir görünüşü ilə diqqəti cəlb edən aerovağzalda sənişinlərə xidmət ən yüksək tələblər səviyyəsində qurulub. Sevinç İskəndərova, Ceyhun Rüstəmov, Ümmət Məmmədov, Azərtac.